yazmış. Bizden elə oxşu Azərbaycansındır. Bunu hamımız əziyyət çəkməliyik. Allah köməyiniz olsun. Hani əziyyət çəkmişsiniz, saymışsınız. Yani biz saymalıyıq. Biz yani saxlamalıyıq bunları. Bunları biz yaşatmalıyıq. Bu yaşatmaq üçün də daima bir-birimizdən xəbər tutmalıyıq. Onun mənim sənin yoxdur. Elin şəhəridir bu. Hamımız da bir yerdə çalışmalıyıq bu şəhətlər üçün. Biz unutsuz yani unuda bilmərik. Unudulmamaq üçün də biz həmişə elə bir yerdə olmalıyıq. Allah köməyiniz olsun, Allah canınızı sağ eləsin. Yine de o geldi, buna birleştirdim ki, kardeş özü Qarabağ qazisidir, oğlu da şəhiddir, oğlanlarımız da bir yerdə şəhid olur. Bəlkə bu söz dinləsin də qalır. İndi buradakı qardaşlar, ham şəhid atalarının, şəxsən özündə şəhid atasıyam. Mən şəxsən qarşısızda baş əyirəm. Mənim də gözümün ayqarası bir dənə oğlum var idi. Özümə qazilik qismət oldu, balama şəhidlik qismət oldu. Balamla fəxr, bütün şəhidlərdən fəxr edirəm. Bizim balalarımız üçümüzün bir yerdə bunlar şəhid oldular. İkisində, ayın ikisində, oktyabrın ikisi şəhid oldular. Üçü də bir gündə şəhid oldu, üçü də bir gündə dəfn oldu. Allah ruhlarını şad etsin. Allah səbir etsin. Biz hər birimiz, belə siz qeyd etdiyiniz kimi, bütün şəhid valideynlərinin qarşısında baş əllərindən öpürük. Allah sizin ömrünüzə bərəkət versin və siz özünüz də canlı şəhidsiniz, razısınız. Allah fərq eləməz. Nə qədər bu Azərbaycanımızın birinci Qarabağ vətən müharibəsi, şəhidlər arasında ayrı seçilir, bütün şəhidlərin məqamı Allah yanında eynidir. Allah hamısını ruhunu şad eləsin, Allah hər bir inşallah səbir versin. Və alidir. Sadəcə olaraq mənim bir tövsiyəm budur ki, şəhid valideynlərinə. Yəni, bir vəzifədir, biz deyirik ki, Allah sizə səbir versin. Amma buna yəqiniz olsun, çünki biz demirik ki, buna Allah deyir ki, onların məqamları, yerləri cənnətdir. Yəni, onlar elə bir izzətli, əzəmətli iş görüblər ki, nə qədər bu xalqımız, bu millətimiz, Azərbaycanımız var, onların adları var. Onlar öz adları, qızıl hərflərdir bu xalqın, bu millətin tarixində yazılır. Nə qədər müstəqil Azərbaycanımız var, şəhidlərimiz yaşayacaq. Hər birimiz bir gün bu dünyanı tərk edib gedəcək. 3 il, 5 ildən sonra, ta ki mən öldüm, 3 il, 5 ildən sonra mən artıq unudulur. Amma şəhidlərimiz unudulmur. Bunu bilməli ki, onlar nə qədər müstəqil Azərbaycanımız var, onların adları var. Və eyni zamanda mən bütün fürsətdən istifadə edib yaralı qazilərimizə də Allahdan şəfa diləyirəm. Yəni, üç yoldaş, Elçin, Kəman, Bayır. Var üçü dost oldular, üçü də bir yerdə şəhid oldular. Biz də valideynlər çalışırıq, onların davamlısı olaq, onlar bizi yaşamaq. Demək budur ki, qürururuz. Yəni, sevinirik, qürururamıq ki, oğlanlarımız bizim üçün gözəl yol qoydular. Orada dostluqlarını edilər, o dünyada Allah Teala onları ayırmasın, yerlərin cənnət eləsin. Biz də üç oğlun atası kimi, üç qardaş kimi elə. Həmşə, oğlanlarımızla qürurdur, əxriyyəyə. Allah köməyiniz olsun, sağ olun. Mən də şəhid anası olaraq, Masin ilk cənnətdəki ilk mövlud gününə gəlmişəm. Mən də oğlum şəhiddir, baş leytinat işləyirdi. Düzdə ağır olsa da biz qürur duruq, fəxr edirik ki, biz vətənə belə evlad, layiqli belə bir evlad böyütmüşük. Bizim həyatımızda oldular, onlarla fəxr edirik, bizim başımızı uza elədilər. Bütün şəhid anaların qarşısında baş əyirəm, özüm şəhid anası olmağıma baxmayaraq, onların əlindən öpürəm ki, belə gözəl balalar, onların sayəsində torpaqlarımız geri qayıtdı. Allah bütün şəhid balaları rəhmət eləsin, mən də bir şəhid anasıyam. Allah Mayıs balamızın da cənnətdəki ad günü mübarək eləsin. Təbrik edirəm. Mən də şəhid anasıyam, Ərazov Elçin anası. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Mayısın ad günüsünə yığışmışıq bugün. Yeri cənnət olsun inşallah.